Əziz tamaşaçılarımız, bizim isə efirimiz davam edir. Sizin üçün məlumat xarakterli qeyd edək ki, indi maraqlı bir mövzu müzakirə edəcəyik. Söhbət ət və ət məhsullarına nəzarətdən gedəcək. Əgər sizi də bu mövzu maraqlandırırsa, 404-1132 sayılı telefon ixtiyarınızdadır. Birbaşa zəng edib qonağımıza suallarınızı ünvanlaya bilərsiniz. Qonağımızı isə məmnuniyyət hissi ilə indi təqdim edeyim. Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyinin Bakı Şəhər İdarəsinin rəisi Əkbər Əliyev studiyamızdadır. Əkbər məm, xoş gəlmişsiniz, sabahınız xeyir olsun, salamlayırıq sizi. Necəsiniz, bu səhər əhvalınız necədir? Yaxşı da, şey, təşəkkür edirik dəvətə görə. Hər zaman yaxşı olasınız, biz təşəkkür edirik gəldiyinizə görə. Xahiş eləyəcək ki, ət və ət məhsullarına nəzarət haqqında danışasınız. Bu istiqamətdə aparılan işlər nə yerdədir bu durum, zəhmət olmasa son məlumatları bizlə bölüşün. Məlumat üçün qeyd etmək istəyirəm ki, agentlik artıq bir neçə aydır ki, öz monitoring planında həmçinin Respublika ərazisində fəaliyyət göstərən ət kəsim məntəqələrində maarifləndirmə xarakterli monitorinqləri aparmaqdadır. Burada əsas məqsəd kəsim həyatı keçirən, kəsim işi ilə məşğul olan sahibkarlıq subyektlərinə baytarlıq, gigiyena, gigiyena-sanitariya qaydalarına riayət edilməsi ilə bağlı maarifləndirici təlimatlar vermək, onları bu sahəyə təşviq etmək, sağlam qida məhsulları, istehlakçıları, təhlükəsiz qida məhsulları, ət heyvan mənşəli məhsullarla təmin edilməsi ilə bağlı təşviqat işi aparılmaqdadır. Və bu ilə bağlı biz artıq öz monitoring planımıza uyğun olaraq, təsdiqlənmiş monitoring planımıza uyğun olaraq artıq Bakı şəhəri və Sumqayıt şəhəri ərazisində fəaliyyət göstərən bir sıra ət kəsim məntəqələrində monitoringlər aparılmışdır. Bu monitorinqlərin davamı olaraq həmin kəsim məntəqələrinin rəhbərləri ilə, kəsim məntəqələrinin sahibləri ilə müvafiq maarifləndirici agentliyin özündə rəhbər şəxslərlə birlikdə maarifləndirici görüşlər də keçirilmişdir. Xüsusilə qeyd etmək istəyirəm ki, artıq 11 iyun tarixində Azərbaycan Respublikası Prezidentinin heyvan kəsimi ilə bağlı, heyvan kəsimin təkmilləşdirilməsi ilə bağlı cənab prezidentin 11 iyun tarixli sərəncamı imzalanmışdır. Bu sərəncamda əsas məqsəd ondan ibarətdir ki, həmin qanunsuz heyvan kəsiminin qarşısının alınması və ciddi baytarlıq və sanitariya gigiyena qaydalara riayət edilməklə istehlakçıların hüquqlarının qorunması məqsədi ilə müvafiq kəsim məntəqələrində heyvan kəsimini həyata keçirməkdədir. Və burada agentliyə, həmçinin yerli icra hakimiyyəti qurumlarına bu sərəncama uyğun olaraq müvafiq tapşırıqlar verilmişdir ki, ümumiyyətlə bu küçə kəsimi, qanunsuz heyvan kəsiminin qarşısının alınması məqsədi ilə agentlik və digər yerli icra hakimiyyəti orqanları müvafiq tədbirlər həyata keçirilsin. Artıq agentlik bu sərəncamın icrası ilə bağlı Bakı şəhəri ərazisində və Sumqayıt şəhəri ərazisində yerləşən bir sıra kəsim məntəqələrində monitorinqlərini davam etdirmiş, onlara müvafiq təlimatlar vermiş. Yəni, təlimatlar da ondan ibarətdir ki, bu təlimatlarda birbaşa həmin kəsim məntəqələrinə kəsimi necə həyata keçirmək lazımdır, hansı normalara, hansı standartlara, hansı hətta beynəlxalq normalara riayət olunmalıdır. Biz artıq onlara minimum tələblərimizi artıq onlara bildirməkdəyik. Və həmçinin burada biz şəhərin, belə deyək ki, həmin kəsim məntəqələrinin gücü, hansı istiqamətlərdə bunlar kəsim həyata keçirə bilərlər. Həmçinin bundan əlavə bu sahədə fəaliyyət göstərmək istəyən sahibkarlar da artıq bizə müraciət etməkdədir və biz də onlara müəyyən standartı, müəyyən sanitariya norma qaydalarını onlara təqdim etməkdəyik. Xüsusilə qeyd etmək istəyirəm ki, bildiyiniz kimi, ümumiyyətlə, heyvan mənşəli məhsulların emalı zamanı ciddi şəkildə sanitariya norma qaydalarına riayət edilməkdədir. Yəni, bu sərəncamın verilməsində məqsəd ondan ibarətdir ki, bizim insanlarımız sağlam qida ilə təmin olunsunlar. Qeyd edək ki, bu zəncirin hər hansı bir hissəsində, yəni ət kəsimi, emalı, saxlanması, daşınması, satışı zamanı hər hansı bir xəta baş verərsə, bu birbaşa insan orqanizminə, insan sağlamlığına mənfi təsir göstərə bilər. Belə ki, bu tip məhsullar, heyvan mənşəli məhsullar daha tez fizioloji, bioloji, həmçinin kimyəvi zədələnməyə məruz qala bilirlər. Və bu təlimatlarda da həmin bu sahədə fəaliyyət göstərən sahibkarlara tövsiyə olunur ki, bu minimum, belə deyək ki, tələblərə riayət etsinlər. Çünki artıq
agentlik gələn ayın, iyul ayının 1-dən qida məhsulları sahəsində fəaliyyət göstərən subyektlərin qeydiyyatına başlayacaqdır. Və bu da məlum fərmanla tənzimlənir ki, yəni yeyinti məhsulları haqqında Azərbaycan Respublikasının qanununa edilmiş dəyişikliklərə əsasən artıq bu sahədə fəaliyyət göstərən, qida sahə məhsulları sahəsində fəaliyyət göstərən subyektlər qeydiyyata alınacaqlar. Həmçinin kəsim məntəqələri də bu siyahıya daxildir ki, kəsim məntəqələri də müvafiq qaydada müəyyən standartlara uyğun olaraq qiymətləndiriləcək və onlar agentlik tərəfindən dövlət reyestrinə alınacaqdır. Yəni burada artıq agentlik bəlli olacaq ki, artıq respublikada neçə sayda kəsim məntəqələri var və hansı kəsim məntəqələrində emal olunan heyvanlar daha sağlam və daha təhlükəsizdir. Belə ki, burada agentlik iş prinsipini o halda qurub ki, bilirsiniz ki, yəni biz həmin sahibkarlardan, bu sahədə fəaliyyət göstərən sahibkarlardan, təsərrüfat subyektlərindən tələb olunan ibarətdir ki, yəni sırf sağlam heyvan kəsimə getməlidir. Və burada sərəncamda da qeyd olunub ki, həmin kəsim məntəqələri müvafiq laboratoriyalarla agentlik tərəfindən agentliyə tapşırılıb ki, oranı həmin kəsim məntəqələrinin müvafiq beynəlxalq standartların tələblərinə cavab verən müvafiq laboratoriyalarla təmin etsinlər. Və həmin laboratoriyalarda kəsim məntəqələrinə daxil olan heyvanlar ilkin olaraq müayinə olunacaq. Əgər hər hansı bir şübhə olacaqsa, onlar karantinə götürüləcək və kəsimə göndərilməyəcək. Və kəsim prosesi də bizim beynəlxalq standartların tələblərinə uyğun olaraq bizim tövsiyələrimiz əsasında çarpaz toqquşma yol verilməməklə, yəni çarpaz çirklənmə baş verməməklə kəsimlə bir qapıdan girib artıq emal prosesi digər qapıdan çıxmaq şərti ilə artıq biz tövsiyələrimizi verməkdəyik. Bir sıra kəsim məntəqələrində artıq görüşlərimiz də olub. Həmçinin artıq həmin kəsim məntəqələrindən və digər bu sahədə yeni fəaliyyət göstərən sahibkarlıq subyektlərindən agentliyə təkliflər daxil olmaqdadır və biz o təklifləri hal-hazırda araşdırırıq, incəliyirik və gələcək yaxın bir zamanda artıq agentlik qeydiyyat prosesinə başlayana qədər artıq biz onlara tövsiyələrimizi verib və bu sahədə onları təşviq edib qeydiyyat alacaq. Siz söylədiniz ki, həm də maarifləndirici söhbətlər də aparılır yerlərdə. Burada əsasən nəyi təbliğ edirsiniz? Burada əsas bizim təbliğatımız ondan ibarətdir ki, bayaq qeyd etdiyimiz kimi bu tip məhsulların emalı çox, belə deyək ki, Həssas işlərdir, bəli. Burada işçilər, yəni bu kəsimi həyata keçirən işçidən tutmuş, orada kəsim prosesi zamanı istifadə olunan avadanlıqlar, müvafiq soyuducular, şoklama kameraları, onların daşınmasında istifadə olunan avtonəqliyyat vasitələri, yəni minimum tələblər ondan ibarətdir ki, ən azından, belə deyək ki, kəsimi həyata keçirən şəxs müvafiq geyim formalarından təmin olunmalıdır. Həmçinin onlar təlimatlandırılmalıdır. Kəsim zamanı istifadə olunan alətlər, bıçaqlar vaxtı-vaxtında dezinfeksi olunmalıdır. Bunların qeydiyyatı aparılmalıdır. Həmçinin emal zamanı o ətin, belə deyək ki, heyvan kəsildikdən sonra onun iç orqanlarının emalı ayrı sahədə aparılmalıdır. Ət özü ayrı sahədə hissələrə bölünməlidir. Yəni burada maksimum çirklənmənin qarşısının alınmasına bağlı biz onlara tövsiyələrimiz verilməkdədir və heyvan kəsimi ilə bağlı burada qeyd edək ki, ətraf mühit də qorunmalıdır. Bəli, yəni, bəli. Burada bilirsiniz ki, heyvan qan axıdılır və s. Bunlar xüsusi, belə deyək ki, tankerlərə yığılmalı, sonra ayrıca şəkildə belə deyək ki, onların məhv edilməsi həyata keçirilməlidir. Yəni, həmin kəsimxanalar müvafiq su təchizatı ilə təmin olunmalıdır. Giriş və çıxışlarda müvafiq dezinfeksiya edici vasitələr olmalıdır ki, yəni bu prosesi biz özümüz hal-hazırda agentlik tərəfindən istər qüvvədə olan normativ sənədlərin tələbləri, həmçinin beynəlxalq normalar nəzərə alınmaqla müvafiq təlimatlar hazırlanıb və bu kəsim məntəqələrdə verilmişdir. Bəli, əlbəttə ki, bu da sevindirici haldır ki, artıq Bakıda bir sıra müasir standartların tələblərinə cavab verən, həmçinin beynəlxalq standartlar tətbiq olunan
kəsimxanalar mövcuddur ki, biz də bunların resurslarından istifadə etmək niyyətindəyikdir ki, yəni gələcəkdə sırf bu qanunsuz heyvan kəsimin qarşısını almaq və həmin kəsimi həmin kəsimxanalara göndərməkdir. Burada əsla bəlkə insanlar arasında belə bir təsəvvür yaranar ki, biz hər hansı bir sahibkarlıq subyektinin fəaliyyətinə maneçilik törətmək istəyirik və s. Qətiyyən məqsəd bu deyil. Qətiyyən məqsəd bu deyil. Bizdə burada məqsəd sırf həmin sahibkarları, bu sahədə fəaliyyət göstərən sahibkarları sırf standartların tələblərinə, qanunvericinin tələblərinə uyğun şəkildə fəaliyyət göstərilməsini təşviq edirik və onlardan bunu tələb edirik ki, sırf bu sahədə fəaliyyət göstərsin. Hətta bu halda onların alıcılarının sayı da artacaq yəqin ki. Sözsüz. Çünki insanlar da keyfiyyətli məhsul əldə eləmək istəyirlər. Mən burada tam vətəndaşlarımızı, istehlakçıları tam əmin etmək istəyirəm ki, yəni həmin kəsimxanalara hər hansı bir zoonoz xəstəliyə malik, hər hansı bir xəstəliyə malik heyvanları biz yönləndirməyəcəyik. Yəni burada sırf ciddi nəzarət olacaq kəsimxanalarda və bizim agentliyin müvafiq sənədi ilə, arayışı və möhrü ilə həmin ətlər kəsimxanalara göndəriləcək. Və burada tam istehlakçılarımız əmin ola bilərlər ki, sırf ciddi nəzarət altında. Çünki heyvan mənşəli məhsullar insan sağlamlığına mənfi təsir göstərə bilən amilləri çoxdur. Ona görə də biz maksimum səviyyədə bu işi nəzarətə götürüb gələcəkdə bu işi sırf belə deyək ki, qanunvericiliyi, beynəlxalq standartların tələblərinə uyğun şəkildə həyata keçirmək niyyətindəyik və bunu bu da birbaşa cənab prezidentin bu sahədə imzaladığı sərəncamın icrası ilə bağlıdır. Əkbər müəllim, nə qədər müddət tələb eləyəcək bax bu prosesin baş verməsi, baş tutması tam təxmini? Agentlik sırf bu sahədə öz monitorinq planını, fəaliyyət istiqamətini müəyyən edib və biz burada əsas məqsədimiz, əsas işimiz təşviqat işinin aparılmasıdır. Çox əfsuslar olsun ki, bəzi insanların təsəvvüründə var ki, yəni əgər heyvan mənim gözümün qarşısında kəsilirsə, deməli bu artıq belə deyək ki, daha sağlamdır onun üçün. Bu əsla, yəni bu təsəvvür düzgün deyil. Çünki o insan bəlkə də bilmir ki, o heyvan sağlamdır, sağlam deyil. Hər hansı bir xəstəlik varmı, yoxmu? Yəni burada əsas məqsəd biz insanlarımızı, istehlakçıları, vətəndaşları da maarifləndiririk ki, yəni bu sahədə bu tip kəsimlərin həyata keçirilməsi birbaşa onların sağlamlığına mənfi təsir göstərir. Həmçinin bizim sahibkarlıq subyektlərinə də biz səslənmişik, müraciətlərimiz olub ki, bu sahədə belə deyək ki, öz yatırımlarını etsinlər və bu sahənin inkişafına bir töhfə versinlər. Əkbər müəllim, çox sağ olun. Biz təşəkkür edirik sizə bu vacib məlumatlara görə. Hər halda bundan sonra istehlakçıların işi daha rahat olacaq. Biləcəklər hansı ünvana müraciət eləmək lazımdır ət almaq üçün ən azından. Təşəkkürümüzü bildirik və işinizdə uğurlar arzulayırıq sizə. Çox sağ olun. Çox sağ olun.